Azərbaycanda yaşayan az sayılı xalqların nümayəndələri bir araya gələrək ordumuza dəstək nümayiş etdiriblər. Görüntülər İsmayıllıdandır. Ölkədə vətən müharibəsinin getdiyi bir vaxtda hər kəs düşmənə aman verməyən ordumuza, qəhrəman əskərlərimizə dəstək olur. Rayonun müxtəlif ərazilərində yaşayan tatlar, talışlar, malakanlar və ləzgilər bir araya gələrək birlik, bərabərliyi nümayiş etdiriblər. Bizim əskərlərə arzulayıram, evə qaydardıq, gəlsiz, tez bazar qəlibə olsun. Bizim İsmayılı oyaqdır, Ali baş komandanın dayaqdır. Vətən olmaq üçün qanımızı verməyə hazırıq. Ali baş komandanımızın əmri olan kimi, göstərişi olan kimi. Lakin biz düşünürük ki, biz bütün əhalimiz, bütün Azərbaycan Respublikasının ərazisində yaşayan bütün əhalimiz vətənimizin ən yaxşı günlərini yaşayacaq ki, inşallah. Dəstək aksiyası şəhərin mərkəzində yerləşən Heydər Əliyev abidəsinin önündə baş tutub. İştirakçılar ilk olaraq Ulu Öndərin abidəsini ziyarət edib, öz ehtiramlarını bildiriblər. Gənclər, Qarabağ Azərbaycandır, qələbə bizimdir, Qarabağa addım-addım şuarları ilə ordumuza dəstək olublar. Ali Baş Komandana bəstələnmiş Aşıq mahnısının sədaları altında dəstək aksiyası həyata keçirilib. Ali Baş Komandanımız bizə şad xəbər verir və bütün Azərbaycanımız əlbəttə ki, sevinc içindədir. Və bu sevinci də paylaşmaq üçün hər həftə sonları artıq bizim, yəni 5-ci dəfədir ki, cəbhədə olan yəni hərbiçilərimizə həm mühəndis işlərinin gücləndirilməsi məqsədi ilə həm də eyni qayda məişət şəraitinin yaxşılaşdırılması və fərdi olaraq yəni hər hansı bir ərzəqlərlə təmin olunmasını təşkil etmişik. Allah təala bütün əskərlərimizə yar və yardımcısı olsun. Ən önəmlisi də əskərlərimizlə görüşdükdə əskərlərin oradakı əhval-ruhiyyəsi və yaralı əskərin öz yarasını gizlətməsinin şahidiyəm. Bu bir qurur vericidir. Yəni, belə bir millətin torpaqları işğal altında qala bilməz. İnşallah da qalmayacaq. Uşaqlar isə əskərlərimizə yazdıqları məktubları toplayaraq cəbhəyə yola salıblar. Mən İsmailidən ordumuza bir məktub yazdım. İnşallah onlar da mənim məktubumu oxuyub, onlar da mənə bir məktub yazar. Mən hər gün xəbərləri izlərim və qələbə uğrunu eşidəndə çox sevinirəm. Qarabağ Azərbaycandır. Sakinlər avtomobillərin üzərinə elə öz dillərində İsmayıllı oyaqdır, Ali Baş Komandana dayaqdır yazılı posterləri ilə cəbhəyə yola salınıb. Hünayə Zamanova, Rəşad Aydın, Baku TV.